Füzuli rayonu Böyük Bəhmənli qəsəbəsi ərazisində bir qrup könüllü şəxs xəstəxanaya gələn yaralı əskərlərin və yaxud da ki şəhid ailələrinin bax elə bayırda bu soyuq havada yağışda qalmaması üçün nə ediblər? Gördüyünüz kimi burada çadır hazırladıb. Ondan əlavə olaraq mütəmadi olaraq bura gələn və bayırda qalmaması üçün istər yaralıların yanına gələn şəxslər, istərsə ki şəhid ailələri fərq eləməz. Gələn ziyarətçilərə isti çay qızınmaq üçün bax bu cür hazır çadırlar verilir və çadırlarda çay süfrəsi üçün gərəkli ola biləcək, qidalanmaq üçün gərəkli ola biləcək bütün ləvazimatları hazırlayıblar. Çayı da bizim könüllülər hazırlayır, hə? Atacan, kim hazırlayır çay? Siz hazırlayırsınız? Əlqəmə. Əlqəmə hümbək. Yəni neçə saat burada vaxt keçirirsiniz? Növbə ilə mi dayanırsınız? Yoxsa necə? Tezdən saat 6-dan gəlib, gələ saat 11-dən 12-dən qalxırdı. Bunlar da hamısı təmənnası olunur, düzdür mü? Tuzdur, hamısı təmənnası denəmişik. Raxsaq gibi de o kişi ilə biz kimi. Növbələşirsiniz, çay qaynadırsınız, dəmləyirsiniz, gələnləri... Gecə ikimiz de burada olmuşuz, hamısı. Siz de hamısı Füzulilisiniz de, düzdür mü? Füzulidən de. Yəni bax, burada xəstəxananın qabağında nələrə şahid olmuşuz? Burada o şahidə ailələr ağlayanda onlardan çox biz ağlamışıq burada. Bütün zatlara, əlimizdən nə köməklik gəlib, hamısını eləmişik. Onlar biz nə əziyyət çəkmişik, onlar əziyyət çəkib. Yəni birdən hardan ağlınıza gəldi ki, mütləq olaqla burada belə bir çadır. Yəni insanların bayırda çox dayanmağını mı gördünüz? İstər yağışın, yavaş-yavaş havas, ya bundan sentyabr, oktyabr aylarında hava belə də deyildi. Amma indi nəzərə alsaq, yağışlar başlayıb, artıq soyuq havalar başlayıb. Gecə səhərəkin bu qarda, o soyuq da burada onlar. Hamısı. Mən oturub burada çay içirdim, sağ olsun da. Buranın Quranın da, çay verənlərin də, hamısını sağ olsun da. Allah köməkləri olsun. Burada ki, valla evimdə 9 nəfər, 10 nəfər aparıb gecə saxlamışıq evlərində. Rahib müəllim, Murad müəllim bilər də Allah şahid edirlər. Biz təmənna. Pul təklif verirdilər, deyim ki, ayıb olan söhbətdir. Hamısı var, biz təmənna. Əsas nəzərə alsaq ki, ola bilər ki, yaralı əskərlər şəhərsində kimsə uzaqdan gələn valideynləri var. Onların da artıq öz evlərimizdə bəli. Qonaq eləmişsiniz. Bəli, Ümmət müəllim sağ olsun. Bu uşaqların evləri uzaq olduğu üçün Hümbətəm aparıb 10 nəfər, 12 nəfər, elə olub 8 nəfər zəng eləyib ki, rahib, bəs qonaqlar var, mənim biraz aparmaq lazımdır evə, aparıb evə, sağ olsun, var olsun, bəli, evdə hər cür yeməyin, içməyin, isti çayın verib ki, insanlar rahat. Və eyni zamanda bilirəm ki, bu çadır tək bir dənə burada deyil, Böyük Bəhməndə deyil, xəstəxanaların yanında hər birində qurulur. Bəli, qurmuşuq xəstəxanaların yanında mütəmadi çayı, suyu, hər bir şey. Şirniyyatı, yəni özünüz görürsünüz, hər bir şey. Bu vəziyyətdə hər gün gündəlik bizim yaralıların ailələrinə, şəhidlərimizin ailələrinə, hamısına burada yüksək səviyyədə qulluq olunub. Ona görə deyirik ki, Azərbaycan xalqı həqiqətən çox güclü bir xalqdır. Çünki onun bax, bu cür iki doğulları var. Arxa cəbhənin bir əskərləridirlər. Gördüyünüz kimi artıq hər bir şirniyyatlar hazırlanıb. Yəni gələn zaman insanlar ac olsa, çaylardır, kofelərdir və eyni zamanda da gərəkli ola biləcək isti hazırlanıb təqdim edəcək. Və gördüyünüz də ki, bu bizim dayılar, Allah sizə can sağlığı versin. Artıq burada bütünlüklə 24 saat ərzində gələn şəxsləri isti su, isti çay və kofelə təmin edirlər. Başda Hacı Yusuf müəllim olmaq şərti ilə, Murad müəllimi, Rahib müəllimi, bu kənd orazda gerimin adı yazımdan çıxdı o qardaş. Nəsimin qardaşımız, Allah canlarını sağ eləsinlər, hamısınlar eləsin, onların sayəsində. Onlar bizi təmin edirlər, biz hələ cəmatımıza qulluğunda durmuşuq. Allah sizə can sağlığı versin. Bax, dostlarımız da buradadır. Allahdan sizə də ömür arzulayırıq. Yaxşı ki, dostlar var. Gəlirsiniz ən azı. Yaxşı ki, həqiqətən də Azərbaycanın layiqli igid, arxa cəbhənin əskərləri var. Bax, bu qəhrəmanlar, bu gördüyümüz qəhrəmanlar. Çoxsu Füzulilidir, yarısı da Masallılı, düzdür mü? Masallılar Füzuli ilə bərabər birləşiblər və burada hal-hazırda bütünlüklə insanlar üçün, insanların gediş-gəlişi üçün, insanların ən azı burada gəlib zaman, xəstəxananın qabağında gəlib saatlarla vaxt keçirən zaman yağışın altında qalmaması üçün, bax, bu cür şəraiti qurublar. Bizim dostumuz Novruz müəllim bu təşəbbüsü bizə verib ki, biz də bunu yerinə yetirmişik. Allah ondan razı olsun. Allah ondan razı olsun. Çox böyük əziyyət çəkdi Novruz müəllim də. Yəni, çox şükür ki, belə qutardı hər bir şey. Qələbə bizimlədir. Allah hamıya can sağlığı versin. Şəhidlərimizə də Allah rəhmət eləsin. Onların onsuz da yeri cənnətdir. Allah hamısının ailəsinə səbir versin. Sağ olun.
Gəl elə yağışda göstərir. Bax, indi hal-hazırda bu dəqiqə yağış yağır. Yəni, yağışa baxmayaraq yenə də bizim deyir, sobamızın yanında qızınanlar, odun gətirənlər deyir. Odun gətirəni kim? Sobanı qızdıranı kim? Çayı deyir, suyu qaynadanı kim? Süzüb insanlara kömək edib xidmət edəni kim? Əsas odur ki, fərq eləməz hansı bölgədən, hansı regiondan asılı olaraq. Əsas odur ki, biz həqiqətən də birlikdə güclü olduğumuzu istər xoş günümüzdə istərsə də çətin günümüzdə hər dəfə hər kəsə sübut edərək göstərir ki, Azərbaycan xalqı heç vaxtı yenilməz. Qızışaq biraz bizdə.